Bugün Yeni Azərbaycan Partiyası Gənclər Birliyində debat klubunun açılışı olub. Tədbirdə açılış nitqi ilə çıxış edən Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin ofis rəhbəri Fərdi Nəsibov qeyd edib ki, Yeni Azərbaycan Partiyası daim yenilənib, daim inkişaf edib və öz möhkəmliyini bunun nəticəsində qoruyub saxlayıb. Bugün biz debat klubunun fəaliyyətinə start veririk. Əvvəllər polemikalar daha fərqli platformalarda aparılıb. İndi isə həmin proseslər zamanın tələblərinə uyğun olaraq sosial müstəvidə aparılır. Bizim bu layihəni həyata keçirməkdə məqsədimiz isə gənclərimizin daha sağlam və savadlı şəkildə polemika aparmaq qabiliyyətini inkişaf etdirməkdir deyə Nəsibov vurğulayıb. Daha sonra Yeni Azərbaycan Partiyası Qaradağ rayon Gənclər Birliyinin sədri, debat klub layihəsinin rəhbəri Seyid Məmmədzadə çıxış edərək bildirib ki, layihə Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin pilot layihəsidir. Bu layihədə bizim əsas məqsədimiz ondan ibarətdir ki, gənclərimiz asudə vaxtlarını düzgün dəyərləndirsin, gənclərimiz hər hansı mövzu ətrafında müzakirə etmək qabiliyyətini artırsın və baş verən proseslərə düzgün analiz etmək qabiliyyətini inkişaf etdirsin. Müraciət edənlərin sayı çoxdur. İlkin mərhələ üçün müsahibədən 50 nəfər keçirmişik və bu gənclərlə layihəmizə başlamışıq. Belə ki, debat klub layihəsinin əsas hədəflərindən biri də debatın müxtəlif formatları haqqında gənclərimizə təlim keçməkdir. Həmin formatlardan Lincoln Douglas, Karl Popper və parlament debatlarını misal göstərə bilərik. Əsas məqsədimiz gənclərimizə həmin debat formatlarına uyğun təlimlər keçmək və həmin formatlara uyğun olaraq gənclərimizin bilik və bacarıqlarının inkişaf etdirilməsinə xidmət göstərməkdir. Tədbir çıxışlarla davam edib. Aysel Məmmədova, Orxan İlxanlı, Səs TV. Biz onları belə deyik.